Qırğızıstan Müdafiə Nazirliyinin Rusiyanın NATO-ya bir növ alternativ olaraq yaratdığı Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının Sarsılmaz Qardaşlıq 2022 təlimini heç bir səbəb gətirmədən ləğv etməsi son aylarda alyansın üzvləri arasında gərginləşən münasibətləri yenidən gündəmə gətirdi. Rəylərə görə 7000-ə yaxın hərbiçinin iştirak edəcəyi təlim təkcə sərhəddə gərginləşən Qırğızıstan-Tacikistan münasibətləri fonunda deyil, Qazaxıstanla Rusiya arasında əsən soyuq küləklər səbəbindən ləğv edilib. Belə ki, təkcə sərhəddə bir-birinə atəş açan Qırğızıstan və Tacikistan deyil, Qazaxıstan da rəsmi Kremlin son təhdidləri səbəbindən təlimlərə isti yanaşmayıb. Əslində, rəsmi Astana ilə Kreml arasındakı ziddiyyətlər xeyli müddət əvvələ dayanır. Qazaxıstanda məlum ixtişaşlar baş verən zaman Kreml Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı şineli altında Rusiya qoşunlarını bu ölkədə uzun müddət yerləşdirməyi planlaşdırsa da, rəsmi Astana bununla razılaşmış kimi özünü göstərməklə paralel olduqca çevik davranmağı bacardı. Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının qoşunlarının ölkəyə yerləşdirildiyi müddətdə Qazaxıstan qoşunları ixtişaşların yatırılmasına nail oldu. Kremlə yaxın propagandistlər Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatı qoşunlarının Qazaxıstanda uzun illər qalacağını təbliğ etməyə başladığı bir vaxtda Rusiya rəsmi Astananın gözlənilməz çıxın tələbi ilə çaşqın vəziyyətə düşdü. Bundan sonra Qazaxıstan hökuməti rəsmən bəyan etdi ki, Rusiyaya qarşı beynəlxalq sanksiyaların ölkəsi üzərindən pozulmasına imkan verməyəcək. O cümlədən rəsmi Astana Ukraynanın ərazi bütövlüyünü, suverenliyini və Donbas separatçılarının müstəqilliyini heç vaxt tanımayacaq. Təbii ki, bütün bunlar onu göstərir ki, Rusiya və Qazaxıstan arasında artıq iplər tamamilə qopmaq üzrədir. Soyuq müharibə təkcə siyasi deyil, iqtisadi sahədə də gedir. Rəsmi Astana Rusiyanın Qazaxıstan üzərindən daş kömür ixracını tamamilə bloklayıb, Rusiya isə Qazaxıstana hədələyici xəbərdarlıq mesajlarını sərtləşdirir. Məsələn, Prezident Vladimir Putinin bir müddət əvvəl Qazaxıstan hələ də Rusiyanın dostu olaraq qalmaqdadır deməsi əslində Kremlin rəsmi Astanaya yönəlik açıq təhdididir. Son olaraq da Rusiya üçün tərəfdaşlarının güc nümayişi olaraq Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatının təliminin ləğv edilməsi Qazaxıstanın bu təhdidlərə baxmayaraq mövqeyində qəti olduğunu göstərir. Amma burada iştirak edən tərəflərə baxmaq lazımdır. Onlar arasında olan problem və gərginliklər və bəlkə də bunlardır ki, səbəb olub ki, bu təlim ləğv edilib. Çünki təlimə iştirak edən tərəflərdən Qırğızıstan və Tacikistan arasındakı son dövrlərdə baş verən, onların sərhəddində olan gərginlikləri nəzərə alsaq. Bundan başqa Ermənistanın KTMT-yə bir neçə dəfə müraciəti və bu müraciətlərin cavabsız qalması və mövcud vəziyyətdə sanki qərbə yönəlirmiş kimi görünməsi, Qazaxıstanın Rusiyanın istəklərinə, arzularına uymadan onlara bir şəkildə dəstək verməməsi, digər bir məsələ də bugün Rusiyanın ciddi bir gərginlik içərisində olması və sanki dünya ilə qarşı-qarşıya olduğu bir məqamda bu təlimin ləğv edilməsi normaldır deyə qiymətləndirilə bilər. Türkiyəli ekspertlər düşünür ki, bu addım Qırğızıstanın hərbi siyasi blok daxilindəki mövcud vəziyyəti, konkret fikir ayrılıqlarını, gərginləşən münasibətləri məntiqli şəkildə dəyərləndirməsinin nəticəsidir. Ülkələrə baxdığınız takdirdə Qırğızıstan, Tacikistan kəndi içində çatışma halində. Ermənistan, Rusiya Batının Ermənistana müdahalələri nədəliyilə bir görünməyən qarşılıqlı savaşın içindələr. Bu tablo içərisində belə bir birlikteliğin, anlaşmanın yürüdüyünü söyləmək bana görə haqsızlık olur, mantıqsızlık olur. Kazakistan da bu gerçeği gördüğü için, daha önce de bir ülkede bir ayaklanma süreci yaşadığı için bana göre tatbikattan bunların hesabını yaparak çekilme kararı aldı. Bana göre de sadece kağıt üstünde kalan bir örgüt, yani karşılığı olmayan bir örgüt. Burada esas olan, asıl olan Türk Birliği Teşkilatı, yani bizim kendi özümüz. Dolayısıyla Kazakistan'ın ben bu hareketini anlayışla karşılıyorum, takdirle de karşılıyorum. Ve inşallah Türk Devleti Teşkilatı'nın da hızlanmasına sebep olacak bir gelişme olarak okuyorum. Zira Kazakistan'da malumunuz bu süreçte Azerbaycan'la Türkiye ile yan yana duran nadir ülkelerden, güçlü ülkelerden biriydi. Dolayısıyla hayırlısı olsun diyoruz. Takipçisi olacağız gelişmelerin. Bakalım nereye evrilecek. Digər tərəfdən Qırğızıstan və Tacikistan arasında Sovet İttifaqından miras qalmış sərhəd mübahisələri 30 ildən artıqdır ki, regionun ən ciddi problemlərindən biridir. İki ölkə arasında baş verən toqquşmalar hər dəfə atəşkəsin elan edilməsi ilə dayandırılsa da bu müvəqqəti xarakter daşıyır. Düşünürəm ki, sarsılmaz qardaşlıq hərbi təlimlərinin ləğv edilməsinin əsas səbəbi
KTMT'de dominant rolunda çıxış eləyən Rusiyanın öz geosiyasi planları və Ukrayna müharibəsi ilə bağlıdır. Eyni zamanda KTMT çərçivəsində də bir sıra ziddiyyətlər vardır. Qırğızıstan-Tacikistan sərhədində vaxtaşırı baş verən eskalasiya ilə yanaşı, həm də Ermənistan çoxsaylı KTMT-yə müraciətlər ünvanlayır. KTMT daxilində olan problemlər geniş məzmun daşıyır. Rusiyanın NATO-su kimi qələmə verilən hərbi blokun çox böyük sarsıntılar keçirdiyini də nümayiş etdirir. Qeyd edək ki, Sarsılmaz Qardaşlıq 2022 çərçivəsində təlimlər, sülhməramlı əməliyyatın keçirilməsi və atəşkəs rejiminin təmin edilməsinə dair məşqləri əhatə edir. Rusiya, Belarus, Qazaxıstan, Qırğızıstan, Tacikistan və Ermənistandan təlimlərdə 6500-dən çox hərbiçinin iştirak etməsi, 800-dən çox hərbi texnika, o cümlədən hərbi təyyarələr, vertolyotlar və pilotsuz uçuş aparatlarından istifadə edilməsi planlaşdırılmışdı. Təlimə Özbəkistan, Serbiya, Rusiya, Türkmənistan və Monqolistandan müşahidə çilər də dəvət olunmuşdu.